Eğer Azerbaycan Ermenistan'ı dövüş meydanında mağlup etmeseydi, Ermenistan öz hoşuyla bizim torpaqlarımızdan çıkmayacaktı. Bunu demeye esas veren birçok amiller var. İlk növbede o bölgelerde işgal edilmiş torpaqlarda kurulmuş istihkamlar büyük vesayet olarak haşlanır. Ve o istihkamlar ele kurulup ki Azerbaycan ordusu oradan geçebilmesin. Ama yine de sehv ettiler. Bizim gücümüzü düzgün hesaplayabilmediler. Bilmirdiler ki bugün Azerbaycan ordusu, Azerbaycan vatandaşı neye kadirdi? Bilmirdiler ki bizi o gelebeye aparan hem gücümüzdür, tehniki teçhizatımızdır, hem manevi ruhumuzdur. Bəli, bütün bu amillər Azərbaycanın qələbəsini şərtləndirdi. Sentyabrın 27-sindən başlayaraq işğalçı Ermənistanın hərbi təxribatlarına cavab olaraq Azərbaycan ordusu əks-hücum əməliyyatı nəticəsində 5 şəhər, 4 qəsəbə, 268 kənd və çoxsaylı strateji yüksəklikləri azad etməsəydi, yəqin ki, diplomatik qələbədən söhbət gedə bilməzdi. Nə az, nə çox, düz 44 gün ərzində döyüş meydanında Ermənistanın 30 ildə Azərbaycan torpaqlarında qurduğu xəyalları müzəffər ordumuz puça indirdi. Artıq Azərbaycan geosiyasi konfigurasiyanı dəyişmiş olur. Artıq bu regionda söz sahibi olan Azərbaycan hərbidəki uğurlarıyla eyni vaxtda diplomatik uğurlarını da bir daha ortaya koymuş oldu. Diktə edən tərəf Azərbaycanın olması bizim həm Ali Başkomandanımızın böyük uğurudur, həm də təbii ki, ölkəmizin, bütün vətəndaşlarımıza bir gurur verici bir mənbəli. Biz bununla bağlı bir çox fikirlər söylənilir. Əsas bilirsiniz ki, müharibə deyəndə insan gözünün qabağına itkilər gəlir, böyük maliyyə gəlir və bunların hər birindən yan keçərək bu böyük dədə-baba torpaqlarımız olan bu rayonların geri qayıtması əlbəttə ki, bütün sahələrdəki uğurlarımızı şərtləndirmiş oldu. Döyüş meydanında hərbi üstünlüyümüz bizə üç tərəfli bəyanatın imzalanmasına, Ağdam, Kəlbəcər və Laçının itkisiz geri qaytarılmasına yol açdı. Bu da regionda Azərbaycanın yüksək olan imicini iki qat artırdı. Beləliklə, noyabrın 20-sində Ağdam hərbi əməliyyatsız Azərbaycana təhvil verilən ilk ərazi kimi tarixə düşdü. Noyabrın 25-də Kəlbəcər, dekabrın 1-də isə Laçın boşaldılacaq. Millət vəkili Vüqar İskəndərov bunu Ali Başkomandanın uzaq görən siyasəti və diplomatiyamızın uğuru kimi qiymətləndirir. Ağdam rayonunu həm də Qarabağ giriş qapısı da saymaq olar. Əhalisi ən böyük olan rayondur. Kəlbəcər rayonunu qeyd edə bilərik ki, bu rayon ərazicə ölkəmizin ən böyük rayonudur. Laçın da çox önəmli strateji mövqeydə yerləşir. Ümumiyyətlə, bu üç rayonun diplomatik yollarla geri alınması Azərbaycanın son müharibə dövründəki ən böyük uğurlarından biri saymaq olar. Uzun illərdə torpaq həsrəti ilə yaşayan məcburi köçkünlər öz doğma yurd yuvalarına qayıdaraq həmin ərazilərə yeni nəfəs gətirəcəklər. Bununla da Azərbaycan təkcə hərbi deyil, diplomatik müstəvidə də hansı gücə və qüdrətə sahib olduğunu ortaya qoydu. Ölkəmizin hərbi üstünlüyü diplomatik müstəvidə uğurlu açar rolunu oynadı.